27-27 göl gübrəni Şaftalıda sınaqdan çatmışam. Hal-hazırda birinci ilin şaftalısı 27-27 göl gübrəni atandan sonra fikir verin. Ən azından buradan bu məsafəyə qədər 1 metr 30 santı zoğ bıraxıb. Zoğlama gedib. 27-27 göl gübrənin atılandan sonra bu zoğlama gedib birinci ilin şaftalısıdır. Atılmayan şaftalını sizə göstərəcəm indi hal-hazırda. Eyni yerdə, eyni məsafədə fikir verirsiniz, atılan yerdir. Mən bundan sınaqdan çatmışam şaftalıda. Çox effektiv, çox inkişaf gedir. Tərtəmiz, yamyaşıl. Atılmayan şaftalı hal-hazırda bir dənə saxlamışam ərazidə. Bax budur. Zoğu, balaca, nə inkişaf var, nə bir şey. Fikir verirsiniz, hamısı 27-27 göl gübrəni atandan sonra hamısı, baba, məsafəni göstərirəm, no boydadır. Bu 27-27 göl gübrəni atandan sonra olan şaftalıdır. Birinci ilin şaftalısıdır. Hamısı 1 metr, metr yarım zoğ bıraxıb. Atılmayan bircə dənə şaftalı saxlamışam ki, göstərim ki, bu atılmayan şaftalıdır. Baxın, atılan şaftalına, atılmayan şaftalının fərqi budur. Bu hamısı bir-biri böyükdür. Atılmayan şaftalı isə budur. Zəif, nə eninə zoğ bıraxıb, nə hündürlüyünə zoğ bıraxıb, nə də ki, qol budağı var. Atılan şaftalını, atılmayan şaftalını belə göstərim sizə, fərqini görürsünüzmü? Bu şaftalı atılmayan şaftalı, 27 gel gübrə atılmayan şaftalı. O şaftalı isə atılanın sonra fərqi budur. Baba budur. Oğlum.